Ramin Şınıqlı bu gün verilişimizə tək gəlməyib, öz Misri qrupu ilə təşrif buyurubdur. Mən istəyərdim ki, elə Ramin Şınıqlıdan coşqulu gözəl bir musiqi gəlsin, sonra verilişimizi davam edək. Buyursun, Ramin Şınıqlı. Sevdan gəldi başıma, vuruldum göz qaşına. Sevdan gəldi başıma, vuruldum göz qaşına. Sıxaqdalar başına. Eşk olsun Ramin, eşk olsun.